Kimdi ki oğlan? Adı nədir? Vallah bilmirəm. Mən hiç Reyhanın yanında oğlan görməmişəm. Başa düşmədim, nə olur ki? Deyir ya çıxıb gedirəm ya da evlənək. Nə deyim axı, başqa çıxış yolumuz yoxdur. Bir qrup yoldaşımız var, evlənmək istəyir. Onun haqqında danışacaqdır. Bir şey fikirləş. Emini öldürən adamı tanıyıram. Mənə bir hədi kim olduğunu deyəcəm sənə. Ata Ocağı 25 noyabr saat 22'de Xəzərdə.